Ə e, lotoreya oynamaq caizdirmi? Bir hər ay pul verib nöbbə, nöbbən çatanda pul götürmək. Bəli, burada bir sakınca yoxdur. E, nöbbəyə düzürsə, hər ay e, hər adam hər kəs bir adama pul verir və o da ondan istifadə edir. Burada e, problem bir şey yoxdur ümumiyyətlə. Amma şərtlərə riayət olunmazsa, e, bir nəfər, yəni e, o arada Ya, yəni bunun sain, bu şərtlərini əməl etməsə və sair bu kimi hallarda artıq bu başqa mövzudur ki, o zaman bu caiz olmaz. Məsələn, bir nəfər 2 dəfə ala bilməz, sözü məsalə. Ki mən mən bu dəfə mən 2, 2 ay dalbadal mən götürürəm. Olarsa, sonra siz götürəcəksiniz. Xeyr, elə şey olmaz. Hər kəs bərabərdir. Hər kəs bir dəfə götürülərdi. 2 dəfə götürə bilməz. Amma ümumi götürəndə bu bu cür lotereyə oynamaqda heç bir problem yoxdur. <coughs>